Selam dostlar, yeni videoya hoş geldiniz, səfanızı gətirdiniz. Bugün dostlarım, bir tane oyun çıxıb ki, bu oyunu artıq hamı oynayır. Bu oyun nə oyunudur? Delta Force'dan söhbət gedir. Bu oyun kısa bir müddət ərzində çox popüler oldu. Reklamlar falan filan çıxdı. İndi bunu PUBG Mobile ilə qarşılaşdıracağım. Siz like atın, abone olun, bildirişləri açmağı unutmayın. 50 abunəyə 10 abunə qalıb, hamı abunə olsun. Biz də başladıq görək nə olur. Bu Delta Force'dır. Delta Force'ın xəritəsi. İndi PUBG Mobile-ə baxaq. PUBG Mobile. PUBG Mobile'ın xəritəsi daha böyükdür. Çünki burada Delta Force 0'da qaldı. 0'dır Delta Force. 1'dir gördünüz. Bax Delta Force'a baxaq. Kim hansı oyunu oynuyor? Delta Force'a yoksa PUBG Mobile? Yorumlara yazın. Bu arada uzun zamandır video gəlmədi. Bir gün gəldi. İşlərim çoxdur, uşaqlar. Səhər duranda şimdi bura bir tane ekrana bir şey koyacağım. Onun için oğlum iş görməkdən. PUBG Mobile yapalım. Bu çoğuna bu çoğuna güncəlləmədi, amma yaxşı güncəl. 1-0 1-0 da görək. Siz deyin ama hansı oyun yaxşıdır, mən mən PUBG'nin tərəfini tutam, nə yalan deyim. PUBG. Reallığa qalanda PUBG da yaxşıdır. Bax, amma uşaqlarla danışım. Belə bir qəsr olmaz da real həyatda. Gəlin belə deyək. Amma Delta Force'da olduğu kimi olar. 1-1'dir. Ben dedim de reallıqda PUBG yaxşıdır. Bombaya baxaq. Baba. Sniper. Bombaya baxaq. Bu özü PUBG oynayır. Görürsünüz hesaba bax. Görək. 2-1. PUBG uduzur da. PUBG ne oldu da? Bizden bir şey başa düşmürəm. Şarara da video like atmamışsınızsa bir like ataq. PUBG Mobile has seen tons of updates since 2018. HDR mode, Ultra HDR, and new particle effects. Yani bir real gösterdi HDR'da. Yaşaş gösterdi, öyle demekti. 1-1 ol, 2-1, 2-2 olmalıydı. Ama real oyunda gaga, real oxşayan bir tane şey var burada. Şey var, bu Delta Force. Şu an gəlirəm 5 dəqiqəyə. Dalın gəlin. Gəldim uşaqlar. Neçə nəticə oldu short? Vay 2-4 nədir? Ya siz bu adam harda səhv edib, siz onu deyin də çoxu. Rank değil, ne deyir? Helal. Baba qardaş, çölgəyə kimi var bu oyunda PUBG-da. 3-4. 3-4 çet. Bu arada şu an hesabımı sattım.
Allah qoysa inşallah bu videodan ne bileyim sonra hesab fullama videosu gələcək. Bildirimləri açın. Çəkiliş bəlkə elədim. RP açacağım. Ne bileyim 0 UC dərəcəkdə RP açandan sonra RP zad açarıq. İnşallah 4-4 hesaba pul vuracağım. Tez hesab almışam. Ona biraz miktar vurmaq istəyirəm. İnşallah vurarıq. Bu arada 50 abone olaq, yayınlara başlayaq. Hava abone olsun. 4-4 idi aşağı. 4-4. İnşallah kaydım bir şey olmaz kayda. İnanmıram olar ama Amerikan dili başa düşənlər deyəsən. Kimdir o Amerikan dili başa düşən? 5-4. Bu arada çizən videoya qəşəng baxış gəlir. Doqquzuncu test. Nədir? Ne var ya? PUBG Mobile scales well. 90 FPS on the flagship, 60 FPS stable on a mid-range, 30 FPS konusunda gayet Delta Force yaxşıdır. Yəni mənim cihazım Delta Force 30 FPS verir, amma qəşəngdən PUBG-də mənim cihazım 45 FPS verir, hələ də donur. Bu da PUBG-ni seç. 4-6-4. Bu arada belə bir fikrimiz var, uşaqlar, yorumlara yazın. Brawl Stars vs PUBG Mobile ya da Brawl Stars vs Free Fire. Hansı gəlsin? Bir dənə yorumlara yazın. Mən abunəmə görə o birisi videoya yaxşı baxış gəlir. 7-4 Delta qoydu qaqa. Delta Force qaldı köhnədə. Bu şey ya. PUBG'ye bakalım. Bu arada ne diyecektim ha? Çəkiliş olsun uşaqlar, yorumlara yazın. 5-7. Çəkiliş olsun. Bir nəfərə çəkilişdə 1000 abunə olaq, hələ 1000 abunə. Bir nəfərə 60 ucu ya da 30 ucu. 30 ucu verirəm. Bir nəfərə. Bir nəfərə 30 ucu. 8-5 qəşəng. Hələ də video like atmayanlar bir dənə like qoyun. Like'lar önemlidir, like. Belə videoları gördüm ki daha çox sevirsiniz, onu üçün təkdim. Gələcək video inşallah Royal Pass videosu olacaq. Neçə dəqiqədir? Az qalıb. Royal Pass videosu olacaq. Gələcək videomuz. Royal Pass açarım. İnşallah. Yarım 360 olacaq. 9-5 qəşəng. Delta Force. Bilmirəm, nəsə deyir bu. Delta Force qısa bir müddət ərzində 10 milyon yüklənib. PUBG 500 milyon. Bu oyunu oynuyor. Ne diyor? Neyse uşaqlar, videomuz bura qədər idi. Gördüyünüz kimi PUBG uddu. Videoya like atıp abone olmayı unutmayın. Gələcək videolarda görüşənə dək sağ olun, salamat qalın.